Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakı Respublika Azəristinadan xəbər verir ki, qəza nəticəsində sürücü Məmmədov və sərnişinləri oğlu 2018-ci il təvəllüdlü Eldar Məmmədov və baldızı 2003-cü il təvəllüdlü İsmailova Xədicə Ağali qızı hadisə yerində ölüb. Sürücünün həyat yoldaşı 1991-ci il təvəllüdlü Məmmədova Günel Ağali qızı və qardaşı 1999-cu il təvəllüdlü Məmmədov Elmir Eldəniz oğlu isə ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. O da məlum olub ki, hadisəni törədən mərhum sürücü Elmar Məmmədov bir neçə il əvvəl Şəkidə idman yarışına gedərkən dəhşətli qəzaya düşüb. Həmin vaxt avtomobildə olan digər şəxslər vəfat etsə də, Məmmədov 9 aya yaxın müddətdə komada qaldıqdan sonra həyata qayıdıb.